Salam əziz izləyicilər, sizlə yenə Tahir Ustadı. Şəmkir rayonundakı növbəti manqal kompleksini sizə təqdim edirəm. Həmişəki üslubladır, manqal kompleksimiz sırf oda davamlı kərpiçləndir, 15 şişlikdir, klasik üslubladır. Manqalımızı bu yöndə kürə yerləşdirmişik, müştərinin zövqünə uyğun. İki saxsı qabdandır, saxsı kürələr təndirdir, çölü oda davamlı kərpiçlə bəzəmişik. Bu da bizim həmişəki kimi 70-ci, 70-in 90 olan kürəmizdir. Kürəmizdə bu dəfə biraz özəl dəyişikliklər eləmişik. Aşağısı qapıdır, izolasiya olunmuşdur, termometri var, istilik ölçən cihazı. Biraz da bizim ocağımızdır. Həmişəki kimi ocağımız parçalarlandır.